Cənubi Koreya hükümeti yeni növ koronavirusun ölkədə daha da yayılması təhlükəsinin davam etməsi səbəbindən üçüncü dəfə tədris ilin başlamasına aprel ayına təxirə salıb. Məlumata görə hökumət körpələr evi, uşaq bağçaları, ibtidai, orta və liseylərdə, habelə xüsusi məktəblərdə tədris ilin başlanğıcını əvvəlcədən elan edilmiş 23 mart 6 aprel tarixlərindən etibarən əlavə 2 həftə təxirə salıb. Baş nazirinin müavininin sözlərinə görə yetkinlik yaşına çatmayanlar arasında COVID-19 hallarının sayı yoluxmuşların ümumi sayı ilə müqayisədə azdır. Lakin 7-14 mart həftəsində bu rəqəm 379 nəfərdən 505 nəfərə yüksəlib.